Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, dünya şöhrətli siyasi xadim, xalqımızın ümummilli lideri Heydər Əliyevin vəfatından 19 il ötür. Qafqaz İnfo xəbər verir ki, dekabrın 12-sində Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Fəxri Xiyabana gələrək xalqımızın ümummilli lideri Heydər Əliyevin məzarını ziyarət ediblər. Prezident İlham Əliyev Ulu Öndərin məzarı önünə əkilil qoyub. Azərbaycanın dövlət himni səsləndirilib. Dövlət başçısı İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Ulu Öndərin ömür gün yoldaşı görkəmli oftalmoloq, alim, akademik Zərifə xanım Əliyevanın da məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirələri yad edilib. Məzarları üstünə gül dəstələri düzülüb.